Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncamla Naxçıvan Muxtar Respublikası Penitensiyar Xidmətinin sabiq rəisi Tofiq Etibaroğlu Həsənov Ədliyyə General Mayoru Ali Xüsusi rütbəsindən və Vətən Uğrunda medalından məhrum edilib. Buna səbəb onun mənimsəmədə və rüşvət almaqda təqsirli bilinməsidir. Həsənov bu səbəbdən 10 il azadlıqdan məhrum edilib. Daha öncə də yol verdiyi qanunsuzluqlara görə həbsə düşmüş və bu aqibətlə üzləşmiş yüksək vəzifəli şəxslər olub. Onlardan biri də general mayor rütbəsi əlindən alınan Mövlan Şıxəliyevdir. Pula görə general rütbəsini itirənlər. Mövlan Şıxəliyev Milli Təhlükəsizlik Nazirliyində İstintaq Baş İdarəsinin rəisi vəzifəsində çalışdığı 2008-2014-cü illərdə Vüsal Ələkbərov, Yasin Məmmədov və sahib Ələkbərovla mütəşəkkil dəstə tərkibində iş adamlarından hədə-qorxu yolu ilə külli miqdarda pul tələb etməkdə ittiham olunub. Mövlan Şıxəliyev mütəşəkkil dəstə halında ümumilikdə 14.292.000 manatı rüşvət qismində, 5.077.000 manat pulu hədə-qorxu almaqda təqsirli bilinib. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Mövlan Şıxəliyev 12 il, Vüsal Ələkbərov 12 il 6 ay, Yasin Məmmədov 10 il 6 ay, sahib Ələkbərov isə 8 il müddətdə azadlıqdan məhrum edilib. 2017-ci ildə Bakı Hərbi Məhkəməsinin hökmü ilə 12 il azadlıqdan məhrum edilən, 3 il sonra isə imzalanmış əfsər əncam ilə azadlığa çıxan Akif Çovdarov da eyni aqibətlə üzləşib. Pula görə general rütbəsini itirənlər. O, Azərbaycan Prezidentinin sərəncamı ilə 2020-ci ildə general rütbəsindən və digər orden və medallarından məhrum edilib. Akif Çovdarov general-mayor ali hərbi rütbəsindən məhrum edilərək əsgər rütbəsinə indirildiyindən qanunvericiliyin tələblərinə görə onun hərbi qulluqçu kimi pensiya almaq hüququ da yoxdur. Naxçıvanın sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov isə Daxili Xidmət General-mayoru Ali Xüsusi rütbəsindən, Polis General-leytinantı Ali Xüsusi rütbəsindən, General-leytinant Ali Hərbi rütbəsindən və Azərbaycan Bayrağı Ordenindən məhrum edilib. Pula görə general rütbəsini itirənlər. O, 2021-ci ildə Naxçıvan Muxtar Respublikasının Hərbi Məhkəməsinin hökmünə əsasən xüsusilə külli miqdarda mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, rüşvət alma və vəzifə səlahiyyətlərinə aşma maddələri ilə təqsirli bilinərək 11 il müddətinə azadlıqdan məhrum edilib.